Azərbaycan şəxsiyyətinə salam. Hər bir ölkə liderinin özünün konkret strategiyası olur. Bu strategiya ölkənin inkişaf proqramı əsasında qurulur və təbii ki, bunun müqabilində də ölkə hansı səmtə gedəcək, hansı istiqamətdə inkişaf edəcək. Bütün bunların hamısı məhz liderin strategiyasından asılıdır. Azərbaycanda da təbii ki, belədir və ölkə prezidenti İlham Əliyevin strategiyasının müqabilində bu il ərzində biz çox qalibiyyətləri əldə elədik desəm, yanılmaram. Qarabağ savaşı, pandemiya ilə faktiki olaraq üzbəüz durub mübarizə aparmaq, xarici siyasətdə olan adımlar, bütün bunların hamısı konkret olaraq liderimizin strategiyasından asılı olan məqamlar idi. Elə bu ətrafda danışma niyyətimiz var. Millət vəkili Kamran Bayramov bugün real intervyudadır və Kamran müəllimlə bu məsələlərə toxuna bilərik. Kamran müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun. Kamran müəllim, həqiqətən də ölkə liderinin strategiyası il ərzində baş verənlərə hətta belə nəzər salanda görürük ki, bu il bizi üçün düz deyirlər çətindir, amma mənim aləmimdə Azərbaycan üçün bu il bəlkə də uğurludur. Çünki ən vacib problemlərimizi həll eləyə bilmişik. Və burada bəlli məsələdir ki, məhz ölkə liderinin strategiyasını indi oturub analiz eləyəndə müəyyən məqamları sezmək olur. Bəzilərində düz, bəlkə də hələ xəbərimiz yoxdur, amma müəyyən məqamlar var ki, onlara toxuna bilərik. Buyurun, hansı məqamların müqabilində bu strategiya bizə bu il ərzində ən vacib qələbəmizi qazanmağa imkan verdi? İlham Əmir, ilk növbədə təşəkkür edirəm məni bu studiyaya dəvət etdiyinizə görə. Çox sağ olun. Mən biraz sualınıza biraz ümumi cavab verirəm nə mənada? Nəinki bu il, ümumiyyətlə, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin ölkənin sükanı arxasında durduğu bütün dövr ərzində biz ancaq qalibiyyət görmüşük. Ancaq nailiyyətlər, uğurlar görmüşük və bəli, təbii ki, bu il belə deyək də qalibiyyətimizin, uğurlarımızın ən pik nöqtəsidir. Bu günə qədər. Hələn biz bilmirik, sabah nə olacaq, gələcəkdə nə olacaq, amma bugünkü gündə bu il Azərbaycan üçün rəmzi bir il idi. Çünki biz illər boyu, 30 ilə yaxındır ki, bizim ən böyük problemimiz, yaramız olan Dağlı Qarabağ münaqişəsi ilə bağlı bizim insanlarımız çox böyük əziyyətlər çəkib, qaçqınlarımız, məcburi köçkünlərimiz, ümumiyyətlə, bununla bağlı, bundan irəli gələn məsələlər var idi ki, biz onların həllinə nail ola bilmirdik. Və bugün cənab prezidentin, Ali Baş Komandanın uğurlu, məqsəd yönlü, qətiyyətli siyasəti nəticəsində biz demək olar ki, Azərbaycanın ən böyük problemini, yarasını sağaltmış olmuşuq. Və təbii, düzgün qeyd etdiniz, bəli, hər bir dövlət başçısının, hər bir xalqın liderinin müəyyən fəaliyyəti var və təbii ki, o fəaliyyəti həyata keçirmək üçün strategiya olmalıdır, planlar olmalıdır, proqramlar olmalıdır və biz son bir neçə ilə nəzər salsaq, görərik ki, deməli, sahədən asılı olmayaraq, yəni ki, Azərbaycanın cəmiyyətinin, ictimai həyatının bütün istiqamətlərində məqsəd yönlü planlı adımlar atılıb. Bu da təbiidir, bu strategiyanın düzgün müəyyən olunmasıdır, müvafiq proqramların, planların iş planlarının qəbul olunmasıdır və uğurla həyata keçirilməsidir. Və mən düşünürəm ki, bəli, bu il bütün dünya üçün olduğu kimi Azərbaycan üçün də biraz ağır başlasa da, bəli, pandemiya bugün bütün dünyada tüğyan edir, bütün dünyanı bürüyüb, onun çox acı nəticələri var, fəsadları var. Amma buna baxmayaraq, yenə də Azərbaycan alnı açıq bu məsələdə çıxdı, öz uğurlarını bir daha göstərdi və ən əsası digər dövlət rəhbərlərindən fərqli olaraq beynəlxalq səviyyədə, beynəlxalq müstəvidə bu pandemiya ilə, ümumiyyətlə, bu xəstəliklə mübarizə aparmaq istəyini, meylini bütün dünyaya çatdırdı. Məsələn, cənab prezidentin bir neçə həm qoşulmama hərəkatı çərçivəsində və dünyanın ən nəhəng beynəlxalq təşkilatı olan Birləşmiş Millətlər Təşkilatı çərçivəsində öz təşəbbüslərini irəli sürdü, o təşəbbüslərin yerini yetirilməsində nail oldu və mən düşünürəm ki, biz yaxın gələcəkdə onun nəticələrini, pozitiv nəticələrini görəcəyik. Mənə nə maraqlıdır? Bir neçə il ərzində götürsək, cənab prezidentin mən məhz xarici siyasətini nəzərdə tuturam,
Sanki mərhələli siyasi məqamlar var idi ki, bu il konkret nə iş görülməli, növbəti 2 ildə nə iş görməli, növbəti 1 ildə, növbəti 2 ildə yerə sanki illərə bölünmüşdü və son il artıq bizim hücum diplomatiyamızın ili oldu və bəlli oldu ki, məhz xarici diplomatiyada, xarici siyasətdə daha çox həqiqətən də hücum diplomatiyasının müqabilində istədiyi və nail ola bilirsən. Bəlli məsələ ki, diplomatikada yalan və s. və ilaxır, amma məhz yeni bir taktika. Həqiqətin aşağı çıxarılması, özə qoyulması və həqiqətin yalanı üstələməsi. Hərçənd ki, yalanın sərhədləri yoxdur, nə qədər istəsən danışa bilərsən, amma həqiqət həqiqətin çərçivəsində danışıla bilir. Çərçivələrə baxmayaraq belə ölkə prezidentinin xarici siyasətdə qalib gəlməsi, bu mənim üçün həddən artıq maraqlı bir məqamdır. Hamı yalanı da danışa bilər, kimsə xarici siyasətdə bizi ilə dialoglarda bir sağ-sol addımlarını da ata bilər, amma konkret bir kurs, istiqamət və həqiqətin müqabilində qalib gəlmək xarici diplomatiyada. Mən belə deyim, ümumiyyətlə, cənab prezidentin xarici diplomatiya sahəsində, xarici siyasət sahəsində, bəli, çox böyük uğurları var, nailiyyətləri var. Amma mən nəzər salmaq istəyirəm onun əvvəlki fəaliyyətinə, hələ Milli Məclisin deputatı olduğu dövrdə, o, belə deyək də, ən qızğın döyüş meydanı olmuş, həm də olan Avropa Şurasının Parlament Asambleyasını mən qeyd etmək istərdim. Cənab Prezidentin orada fəaliyyəti ümumiyyətlə istənilən xarici, ümumiyyətlə istənilən diplomat üçün bir örnəkdir. Yəni ki, onun ümumiyyətlə Azərbaycanın həqiqətlərini çatdırılması, Azərbaycanın mövqeyinin müdafiəsi, qorunması sahəsində onun çox böyük işləri vardır və bugünə qədər də o qeyd edilir, ümumiyyətlə də əsas götürülür və biz nəzər yetirsək, ümumiyyətlə təbii ki, burada istənilən liderin xarici siyasətdə adımlarından başqa da şəxsi keyfiyyətləri çox böyük rol oynayır. Burada həm tarixin biliyi, diplomatiyanın biliyi, eyni zamanda ölkəsinin imkanlarının biliyi, barədə məlumatı və eyni zamanda onun çatdırılma üsulu. Əgər bir misal gətirim sizin üçün, bu 44 günlük vətən müharibəsi zamanı cənab prezidentin çoxsaylı müsahibələri var idi xarici kütləvi informasiya vasitələrinə, dünya şöhrətli kütləvi informasiya vasitələrinə cənab prezidentin orada çıxışları oldu, müsahibələri oldu və orada necə cənab prezident öz mövqeyini, ölkəsinin, xalqının mövqeyini necə qoruyurdusa, bu təbii ki, hər birimiz üçün, nəinki diplomatlar üçün, hər bir vətəndaş üçün bir örnəkdir. Çünki istənilən halda biz əsl vətəndaş hər zaman öz vətəndaşlıq borcunu yerinə yetirməlidir, öz ölkəsinin mövqeyini qorumalıdır, onun siyasi baxışından asılı olmayaraq, onun sosial vəziyyətindən asılı olmayaraq, tutduğu vəzifəsindən asılı olmayaraq hər zaman o dövlətə xidmət etməlidir. Dövlətin həm daxildə və xüsusilə də xaricdə prestijini, ümumiyyətlə, nüfuzunu qorumalıdır. Və cənab prezident ilk şəxsdir ki, siz qeyd etdiniz, hücum diplomatiyası. Hücum diplomatiyasının müəllifi bizim ölkəmizə cənab prezidentdir. Mən onu nəyə görə deyirəm? Bizim növbədən kənar parlament seçkilərindən sonra parlamentin, Milli Məclisin ilk iclasında cənab prezident iştirak etdi, ilk iclasını açdı və orada yaxşı bir çıxışı oldu, çox belə... Ümumiyyətlə, diplomatiya ilə, parlament diplomatiyası ilə bağlı, xarici siyasətlə bağlı çox gözəl məqamlar, tezislər səsləndirildi və onlardan biri, bəli, hücum diplomatiyasıdır. Bəli, çünki biz artıq o ərəfəyə gəlib çatmışdıq ki, adi diplomatik səylər öz nəticəsini vermirdi. İndi biz bilirik ki, Dağlı Qarabağ münaqişəsi ilə bağlı, onun həlli ilə, nizama salınması ilə bağlı ATƏT-in Minsk qrupu fəaliyyət göstərirdi. Amma bu müddət ərzində, indi bəli, bəlkə ilkin mərhələdə müəyyən biz aktivlik, fəallıq gördük, müəyyən təkliflər verildi, prinsiplər işlənildi, tərəflərə təqdim olundu. Amma yekun nəticədə heç bir tərəfləri bir orta məxrəcə gətirmək mümkün olmadı. Nəinki, mən deməzdim tərəfləri, tərəfi, erməni tərəfini, Ermənistan tərəfini. Çünki o Ermənistan tərəfi elə öncədən, əzəldən, ümumiyyətlə, öz qeyri-konstruktiv mövqeyini hər zaman nümayiş etdirirdi və son zamanlar, ümumiyyətlə, o qeyri-konstruktiv mövqe, ümumiyyətlə, təxribat xarakteri almışdır və indi nəticəsi də hər birimizə məlumdur. Və müharibə ilə bağlı olan məqamlar. Etiraf eləmək lazımdır ki, məsələn, müharibə həqiqətən də bəlkə də bizim ölkəmizin
liderində, xalqında, ordu üçün də ən çətin sınaq, ən çətin imtihan idi. Bütün bunlara baxmayaraq, bu iki məqamı, ordu və xalq, bunları öz ətrafında birləşdirmək və elə bir şərait yaratmaq ki, böyüdən kişiyə, əskərindən generalına fərq eləməz. Adisindən, arisinə qədər hər bir şəxs söhbət tək qələbədən getmir. İrəli, heç dayanmırıq. Dayanmırıq, düşmən nə qədər də zərbə endirsə, xeyri yoxdur, biz mütləq o milləti tanımaqdan mı söhbət gedir? Mən bilmirəm, o hansı bir o damar məsələsi var, o damarı tutmaqdan mı gedir? Prezident burada hansı məqamlara toxundu və həqiqətən də bunun müqabilində belə bir qələbəni qazandı? Qəmam, qələbə son nəticədir. Amma mənim aləmimdə, mənim subyektiv fikrimdir, o qələbəyə gedən yol əslində o bizim qələbəmizdir. Çünki bu 44 gün ərzində və nəinki 44 gün ərzində cənab prezidentin ümumiyyətlə dəstəyi illər ərzində çox yüksəkdir. Sadəcə olaraq, bax bu dar vaxtımız, mən onu dar vaxtı sayıram, müharibə zamanıdır, müharibə vaxtıdır, o özünü bir üzə verdi. Yəni ki, daha da ümumiyyətlə xalqın cənab prezidentin ətrafında birləşməsini bir daha rəsmiləşdirdi, bir daha göstərdi. Və burada müxtəlif məqamlar var. Bəli, qələbəmiz var. Qələbə cənab prezidentin sayəsi nəticəsində, Ali Başkomandan kimi baş verdi. Amma buna gətirən məqamlar var. Yəni ki, qələbəni sadəcə olaraq bir ordunu ərazilərə töküb qalib gəlməklə deyil. Yox, mümkün. Çünki ümumiyyətlə ordunu qurmaq lazımdır. Orduya, orduda düzgün nizam, intizam olmalıdır. Yaxşı rəhbərlik olmalıdır, səmərəli rəhbərlik olmalıdır. Və bu baxımdan da ümumiyyətlə silahlar olmalıdır. Və bunun üçün də nə olmalıdır? Bunun üçün güclü iqtisadiyyat olmalıdır, olmalıdır. Bunun üçün dayanıqlı belə deyək də, büdcə olmalıdır, olmalıdır. Və bütün bu məqamlar cənab prezidentin iqtisadi fəaliyyətlə bağlı, iqtisadi uğurlarla bağlı addımları, ümumiyyətlə ölkədə əlverişli biznes mühitinin yaradılması, sahibkarlara dəstəyin göstərilməsi və ümumiyyətlə beynəlxalq aləmə çıxışın təmin edilməsi, müxtəlif enerji layihələri, bütün bunlar bu qələbəni rəsmiləşdirən məqamlardan biridir. Çünki bir daha bildirirəm ki, müharibə aparmaq ucuz bir şey deyil. Bu, bahalı bir məsələdir. Bunun üçün daima silahlar da alınmalıdır, müdafiə güclənməlidir. Ümumiyyətlə, əskərlərin ordunun təlimi həyata keçirilməlidir. Müvafiq standartlara uyğunlaşdırılması təmin olunmalıdır. Və bu baxımdan, bax bu kompleks yanaşma, cənab prezidentin kompleks yanaşması, bu müharibədə, vətən müharibəsində Azərbaycan ordusunun qələbəsinə gətirib çıxartdı. Eyni zamanda, mən onu da bildirim ki, mən hər zaman bunu deyirəm, cənab prezidentin Ali Başkomandan kimi məsuliyyəti çox yüksəkdir. Çünki onun əlində insan taleyləri var idi. Onun bir əmrindən nə qədər insanın həyatı var idi, aslı idi. Və bu baxımdan onun düzgün, ardıcıl bu fəaliyyətin həyata keçirilməsi, düzgün qərarların verilməsi və pozitiv nəticələrin alınması, qələbə çalınması, bütün bu məqamlar onu göstərir ki, bizim ölkəmizin sükanı arxasında müdrik bir insan durur, güclü bir insan durur, öz sözünü deyə bilən bir insan durur və hər bir vədini yerinə yetirən bir rəhbər durur. Və biz, mən sözünü düzün müqayisə etmək də istəmirəm, amma gəlin bir müqayisə edək düşmən dövlətinə, Ermənistan dövləti ilə. Biz müqayisə etsək, biz yerlə göy fərq görərik. Burada, bilirsiniz necədir, yenə deyirəm, məsələn, bax, informasiya məkanında cənab prezidentin fəaliyyəti. Maksimal olaraq şəffaf, maksimal olaraq ictimaiyyət üçün açıq, həm yerli ictimaiyyət üçün, həm beynəlxalq ictimaiyyət üçün. Onun xalqa müraciətləri. Bu, ayrı bir mövzudur. Ümumiyyətlə, bilirsiniz, bu məqamda, ağır bir məqamda, bilirsiniz, əksər dövlətlər hər zaman müəyyən məsələləri, demirəm, örtbasdır etmək, gizlətmək çalışır, insanları narahat etməmək üçün, vahimə yaratmamaq üçün çalışır ki, müəyyən bir məqamları gizlətsinlər, deməsinlər, danışmasınlar. Amma cənab prezident bütün müharibə boyu baş verən hadisələri öz xalqına açıq-aşkar deyirdi, çatdırırdı, izah eləyirdi, öz qərarlarını əsaslandırırdı və bu da onun nəticəsidir ki, biz bugün qalib xalqıq, bizim bugün belə bir güclü rəhbərimiz var və mən düşünürəm ki, bu qələbə sonuncu qələbə deyil,
Yəni ki, mən ancaq ərazi məsələsini demirəm, Dağlı Qarabağ məsələsini demirəm. Ümumilikdə, həm iqtisadi sahədə, həm regional siyasət baxımından, xarici siyasətdə bizim hələ çox böyük uğurlarımız, nailiyyətlərimiz olacaq. Həm də onu da qeyd etmək lazımdır ki, onsuz da bu torpaqlarımızın qayıdışı ilə, azad olunması ilə işlər bitmir ki. Bunun hələ nə qədər böyük problemləri var, hələ onun o ərazilərin bərpası var, o ərazilərin... ərazilərə bizim soydaşlarımızın qaytarılması məsələsi var. Eyni zamanda o torpaqlarda törədilmiş cinayətlərin araşdırılması, zərərin qiymətləndirilməsi və onu törətmiş şəxslərə qarşı və dövlətə qarşı müvafiq iddiaların irəli sürülməsi və müvafiq təzminatın istənilməsi və əldə olunması məsələləri durur və bu məsələlərin də reallaşdırılması üçün həm təbii ki, cənab prezidentin üzərinə, həm hökumətimizin üzərinə, həm parlamentin üzərinə çox böyük vəzifələr düşür. Cənab prezident öz istiqamətini verdi, son çıxışlarında da bu barədə tezislərini səsləndirildi, bizim üçün öz istiqamətlərini müəyyən etdi və təbii ki, elə bu istiqamətlər üzrə Azərbaycanın müvafiq aidiyyəti dövlət orqanları öz fəaliyyətini quracaqlar və mən düşünürəm ki, necə ki biz bu qələbəni, ordumuz, xalqımız bu qələbəni əldə edibsə, elə bütün o sadaladığım məsələlərin də həllinə biz tam nail olacaq. Qalib sərkərdənin arxasında xalq və ordu dayanıb. Söhbət təbii ki, İlham Əliyevdən və Azərbaycandan gedir. 2021-i artıq az qalıb və hər dəfə biz növbəti qələbə, növbəti qələbə deyirik. Amma perspektivdə bizi, hər halda Kamran müəllim, siz necə düşünürsünüz, hansı qələbələr gözləyir? Ən vacib qələbəmizi qazanmışıq. Ali Baş Komandan qazandı. Və növbəti qələbələrdən danışanda söhbət nədən gedə bilər? Mən bir məsələni qeyd edim, xüsusi qeyd edim. Biz ən böyük qələbəmizi əldə etmişik. Daha düzgün desək, cənab prezident ən böyük qələbəsini əldə edib. Mənim subyektiv fikrimdir, nəyə görə? Bilirsiniz, mən bunu hər bir tədbirdə, hər bir intervjuda onu bildirirəm. Cənab prezident bizim cəmiyyətimizin konsolidasiya olunmasına, həmrəy olmasına, tam həmrəy olmasına nail oldu. Bundan böyük xoşbəxtlik var. Bundan, yəni ki, əgər cəmiyyət, əgər xalq birdirsə, əgər o vəhdət varsa, əgər o həmrəlik varsa, bilirsiniz, Azərbaycan üçün heç bir həll olunmayan məsələ qala bilməz. Çünki indi bizim bu cür güclü Ali Baş Komandanımız var, rəhbərimiz var və istənilən məsələyə müdaxilə edəndə, istənilən məsələni qaldıranda o məsələ öz həllini tapır. Yəni ki, heç bir çətinlikdən asılı olmayaraq və burada ən vacib məsələ onun dəstəyidir. Və mən sizə deyim ki, ümumiyyətlə, bu son dövr ərzində cənab prezidentə mən belə başa düşürəm ki, elə o da hiss olunurdu ki, güc verən bir məsələ elə həmin o həmrəliyidir. Həmin o vətəndaşlarımızın, xalqımızın ona göstərilən, ifadə olunan o dəstəyidir. O ki, qaldı gələcək mübarizələrdən. Mən əslində bizim qarşımızda hal-hazırda pandemiya ilə mübarizə və onun üzərində qələbə durur və bu sahədə də mən bir daha bildirim ki, cənab prezidentin fəaliyyəti, onun qətiyyəti, onun insanlara olan o, belə deyək də, münasibəti xüsusi əhəmiyyət kəsb edir. Çünki bilirsiniz, indi bizdə bilirsiniz ki, müvafiq brifinglər də keçirilir, mətbuat konferansları keçirilir bu məsələ ilə bağlı. Amma cənab prezident bir sıra çıxışlarında, ümumiyyətlə, bu məsələ ilə bağlı insanların məsuliyyətinin artırılması ilə bağlı və qoyulmuş tələblərə əməl olunması ilə bağlı bir neçə dəfə çağırış etdi. Hörmətli Mehriban xanım da bununla bağlı çağırışlar edib. Bu da nəyə göstərir? Bu da göstərir ki, bizim ölkəmizin rəhbəri ən çox öz vətəndaşını düşünür, onun sağlamlığını düşünür, onun sosial rifahını düşünür və bütün hərəkətləri ilə, fəaliyyəti ilə bunu göstərir, bunu biruzə verir. Və mən düşünürəm ki, gələcəkdə bəli, bizim qarşımızda müəyyən məsələlər durur, müəyyən hədəflər vardır və mən düşünürəm ki, bir daha bildirəm ki, çətinlikdən asılı olmayaraq, təzyiqlərdən asılı olmayaraq biz buna nail olacaq. İlk növbədə cənab prezidentin qətiyyəti və əzmi sayəsində və təbii ki, onu dəstək olan, onun ətrafında sıx birləşən xalqın hesabına. Minnətdaram, Kamran müəllim. Çox sağ olun, uğurlar sizə. Siz sağ olun.
Həqiqətən də hələ bundan sonra hansı təzyiq və çətinliklərlə üzləşəcəyi deyə bilmərəm. Amma fakt faktlığında qalır. Biz üçün Qarabağ müharibəsində qalibiyyəti qazanmış sərkərdə və təbii ki, biz onun əskərləri olaraq hər birimiz bu qələbəni qazanırıqsa və sərkərdə bizi qələbəyə doğru aparırsa, belə olan halda ümumiyyətlə hansısa bir çətinlik və təzyiq barəsində düşünməməliyik, qorxmamalıyıq və konkret olaraq liderin dedikləri, liderin strategiyasının müqabilində hərəkət eləsək, hələ görümüzü qabağda hansı maraqlı günlər gözləyir. Salamat qalın, əsas oldu.